Rusya'nın keçmiş komandanı Rüstəm Muradov getdi və dedi ki, belə çıxdı onun sözündən ki, tərəflər o biri 5 illiyə də artıq razılaşıblar. Yəni ki, ona elə çatdı. Azərbaycan ərazilərindəki Rusiya sülh məramlılarının keçmiş komandanı Rüstəm Muradovun verdiyi müsahibədən belə başa düşülür ki, hərbi qüvvələrin növbəti 5 il ərzində Azərbaycanda qalması razılaşdırılıb. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert İlham İsmail deyib. Ekspert əslində bunun belə olmadığını, razılaşmaya görə ilk 5 il bitdikdən sonra Azərbaycan tərəfinin etirazı ilə sülh məramlıların missiyasına son verilə biləcəyini deyib. Bu 5 il də onsuz da davam edəcəkdir. Növbəti 5 ildə də tərəflərin Belə onun sözündə belə çıxdı ki, razılıqlar var. Hərçənd ki, biz bilirik ki, qanun belə deyir, qanunda budur ki, biz o 5 illik müddətin, birinci 5 illik müddətin bitməsinə 6 ay qalmış tərəflərdən biri etiraz edərsə, Rusiya sülh məramlılarının fəaliyyətinə, missiyasına son verilə bilər. Təbii ki, biz indi demək istəmirik ki, Rusiya ilə belə də ki, qılınca dayanaq, amma işimizi elə görməliyik ki, Rusların qarşısında, Rusiyanın qarşısında öz imzaladıqları sənədə hörmət etməklərini əsaslandırmalıyıq. Ən birinci erməni silahlı birləşmələr çıxmalıdır. İkinci bizim qaçqınların yerləşməsi olmalıdır. Qaçqınların yerləşməsi üçün qaçqın gedib boş sahədə gedib dayansı deyil ki, ya xaraba qalmış Xocalıda oldu deyil ki, biz orada gedib tikinti işləri görməliyik, abadlıq işləri görməliyik, müəyyən işlər görməliyik. Ondan sonra əhali ilə bərabər dövlət strukturlarımız da gəlməlidir. Və biz bu məsələni artıq rəsmi mövqeyi bildirməliyik. Rəsmi mövqeyi bildirmədikcən düşmən və onun havadarı tamam başqa havalar oxumağa başlayıb. Özünüz də görürsünüz ki, zaman keçdikcə Ermənistanda psixoloji o gərginlik azalır. Böhrandan demirəm çıxırlar, böhranda hələ də qalırlar. Həm iqtisadi, həm siyasi, həm hərbi böhranda qalırlar. Amma hər halda bu 8 noyabrdan, 10 noyabrdan sonraki vəziyyət deyil. Artıq seçki keçiriblər, yeni hökumət formalaşdırıblar, müəyyən bir addımlar atmaq istəyirlər, bizə beynəlxalq təzyiqi artırmaq istəyirlər. Siz öz gördünüzmü ki, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri xanım Linni Treys açıq şəkildə bildirir ki, yox, Qarabağ məsələsi bitmir ki, Qarabağın status məsələsi həll olunmalıdır, özü də bunu Minsk qrupu həll eləməlidir. Yaxşı ki, bizim Xarici İşlər Nazirliyinin mətbuat xidməti buna kəskin cavab verdi və həqiqətən də o cavab çox kəskin idi, normal idi ki, burada siz Azərbaycanın ərazisi ilə bağlı olaraq hər hansı bir qərar qəbul edə bilməzsiniz. Məsələni, sizin dedikləriniz məsələni uzatmağa xidmət edir.